Bu il zelzele olmuştu. Üstünden cemi 10 ay keçib. Bütün esas tikinti işleri artık başa çatıb. Minlerle ev tikildi, təmir ve bərpa edildi. Azertaç haber verir ki, bunu ülke başçısı İlham Əliyev Azerbaycan Respublikasının prezidentinin yanında pamukçılık mövsümünün yekunları ve 2020-ci ilde görülecek tedbirler ile bağlı müşavirədə deyib. Prezident qeyd edib ki, indi vətəndaşlar gərək bu evleri özleri bərpa etsinler. Gərək sığortalasınlar. Əlbəttə, gərək sığortalasınlar. Mən də söz düşmüşkən bunu deməliyəm. O cümlədən ticarət obyektləri onların hər biri sığortalanmalıdırlar ki, sabah bədbəxt hadisə, yanğın baş verəndə gedib sığorta şirkətinə müraciət etsin. Yoxsa ki, yanğın baş verir, günahkar da özüdür, sonra da gəlib deyirlər ki, dövlət bunun pulunu versin. Hansı ölkədə belə şey var? Hansı ölkədə dövlət özəl sahibkara hansısa bədbəxt hadisəyə görə təzminat ödəyir? Heç bir yerdə belə şey yoxdur. Hərə gedir öz əmlakını, öz mülkünü sığortalayır. Bədbəxt hadisə baş verəndə sığorta şirkəti gəlib onun pulunu verir. Vəssalam. Bizdə də belə olmalıdır. Mən bunu özəl şirkətlərə, ticarət obyektlərinə aid edirəm və xəbərdarlıq edirəm ki, əgər haradasa daşqın, yanğın nəticəsində nəsə yanır, batırsa, dövlətdən dəstək almağa ümid etmək lazım deyil. Düzdür, biz bəzi hallarda ən kasıb, ən yoxsul təbəqəyə kömək göstəririk. Amma altında böyük maşınlar, mülklər, villalar olan sahibkara dövlət nə üçün kömək etməlidir? Axı bu ədalətsizdir. Dövlət kime kömək etməlidir? İhtiyacı olana, pulu olan adam özü kasıba kömək etməlidir.